Hərvatın Səri TV xəbərin növbəti buraxılışını təqdim edirik. Studiyada Rahim Mezidrisoğludur. Dövlət orqanlarında çalışan dövlət qulluqçusu olmayan işçilərin, qeydiyyatçı, nəzarətçi, xadimə, bağban, gözətçi, ixtisas dərəcəsi olmayan fəhlə və digər şəxslərin maaşları artırılıb. Başnazir Əli Əsədov bununla bağlı qərar imzalayıb. Dəyişikliyə əsasən ali kateqoriya dövlət orqanlarında vəzifə maaşı 400, birinci kateqoriya dövlət orqanlarında 385, ikinci və üçüncü kateqoriya dövlət orqanlarında 365, dördüncü və beşinci kateqoriya dövlət orqanlarında 345 manat təşkil edib. Ötən il sosial müavinətlər üzrə 37% çox olmaqla 806 milyon manatı, prezident təqaüdləri üzrə 30% çox olmaqla 541 milyon manat ödənilib. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə məlumat verilib. Bildirilib ki, 2022-ci ildə Dövlət Sosial Müdafiə Fondu tərəfindən 478 min nəfər sosial müavinətlə, 368 min nəfər prezidentin aylıq təqaüdü ilə təmin olunub. Sosial ödənişlərin elektron təyinatına başlandığı 2019-cu ildən indiyə qədər 429 min, o cümlədən ötən il 208 min müavinət və təqaüd təyinatı elektron xidmət sistemi üzərindən proaktiv qaydada həyata keçirilib. Qeyd edim ki, məsələ ilə bağlı hələ ki açıqlama verməyilib. Hazırda Təhsil Nazirliyi yayılan video görüntülərin hansı məktəbdə baş verdiyini araşdırır. Bakıda 9 yaşlı uşaq 7 yaşlı bibisi oğlunu güllələyib. Bu barədə yanvarın 20-si saat 17 radələrində Binəqədi rayon polis idarəsinin 4-cü bölməsinə məlumat daxil olub. Araşdırmalarla 9 yaşlı uşağın evdə atasına məxsus ov tüfəngi ilə ehtiyatsız davranması nəticəsində açılan atəşlə 7 yaşlı dayısı oğlunun döş qəfəsinə xəsarət yetirməsi məlum olub. Yaralı uşaq xəstəxanaya çatdırılıb, polis əməkdaşları hadisə yerinə müvafiq sənədləri olan Churchill markalı ov tüfəngi götürüblə faqla bağlı cinayət məcəlləsinin ehtiyatsızlıqdan sağlamlığa ağır zərər vurma maddəsi ilə cinayət işi başlanılıb, araşdırma aparılır. İTV xəbəri izləyirsiniz ki, Türkiyənin Rizə şəhərində 360 dərəcə dönə bilən 2 mərtəbəli ev inşa edilib. Bir il ərsəyə gələn 50 kvadrat metrlik evin kiçildilib, böyüdülməsi də mümkündür. Yaxın vaxtlarda kütləvi istehsalına başlanılacaq evin sifarişlərinin də sayı artıq az deyil. Türkiyənin Rizə şəhərində 360 dərəcə dönə bilən 2 mərtəbəli ev inşa edilib. Pultlə idarə edilən sistem sayəsində evin dağ yamacına baxan hissəsi istənilən zaman günəşi görən açıq fasada çevrilə bilər. Qırx tonluq taxta ev ağırlığa və zəlzələyə dayanıqlılıq sınağından uğurla keçən təkərlər vasitəsilə 360 dərəcə fırlana bilən rel sistemi üzərində qurulub. Yaptığımız testler sonucunda şu anda bunun üstündeki yapı 45 tondur. Ama mekanizma 70 tonu taşıyıcı kapasitedir. Mekanizmanın paraşüt sistemleri var. Rüzgara karşı, depreme karşı veya takar yükü hesapları falan bunların hepsi yapılmış. İçerideki insan yoğunluğunun işte bir anda sağa sola gitmesi ile ilgili bütün testleri yapılmış. Aynı zamanda sonsuz ömür belgesini de aldık. Bölgənin reliefi və qeyri-sabit hava şəraitinin tikintinin çətinləşdirdiyini dilə gətirən sahibkar evin inşasının bir ilə tamamlandığını bildirib. O, həmçinin su və enerji təchizatının da dönən konstruksiyaya uyğun planlandığını qeyd edib. Bütün orta mərkəz zaten çevresel olarak tamamen sadece kendi döngüsüyle oluşan bir şeydir. Bir bilya sistemi oluşturduk. O süreçte su, elektrik, pis su akarları oradan inip çıkıyor. Bir de bu ev manuel bir dönüş sergilediği için tamamen 360 derece sürekli dönmüyor. Manzaraya göre, güneşe göre kendimizi ayarlayabiliyoruz. Bahçe düzenine göre ayarlayabiliyoruz. Yani kör noktayı ortadan kaldırdık. Güneş olmayan bir oda artık yok. Mənzərə və günəş ışığına görə tənzimlənə bilən bir mərtəbəsinin sahəsi 50 kvadrat metr olan ev kiçildilib, böyüdülə bilər. Tezliklə kütləvi istehsalına başlanılacaq evin sifarişlərinin sayı artmaqdadır. Xaricdən də alıcıları olan fırlanan evin satışına may ayında başlanacaq. Karib dənizində itkin düşmüş şəxs 24 gün sonra xilas edilib. Dominikan vətəndaşı ərazi üzərindən uçan təyyarənin pilotu sayəsində tapılıb. Gövdəsində kömək sözü yazılmış, yelkənli qayıq haqda məlumat alan Kolumbiya Sahil Mühafizə Xidməti 47 yaşlı Elvis François adlı şəxsi xilas edib.
Saint Martin adasında yelkenli qayığı təmir edərkən dənizə sürüklənən François 24 gün qayıqda tapdığı bir şişə keçib, sarımsaq tozu və ədviyyatla qidalanaraq sağ qaldığını qeyd edib. O, tibbi müayinədən keçidən sonra ölkəsinə qaytarılmaq üçün miqrasiya orqanlarına təhvil verilib. Qubanın məşhur Afurca şəlaləsi buz bağlayıb. Mütəxəssislər şəlalənin tamamilə donmasını məhz suyun kəskin azalması ilə əlaqələndirirlər. Mövzunu araşdıran əməkdaşlarımız bölgədəki təbii su ehtiyatlarının azalması faktı ilə qarşılaşıblar. Sürət izləyin. Təqribən 80 metr yüksəklikdən axıb gələn Afurca şəlaləsi Respublikamızın ən gür sulu və ən hündür şəlalələrindən biri hesab olunur. Qış aylarında adətən Afurca şəlaləsinin bir hissəsi buz bağlayır. Amma bu dəfə şəlalə demək olar ki, bütünlüklə donub. Bu da şəlalədə son vaxtlar suyun kəskin şəkildə azalması ilə əlaqələndirilir. Öz möhtəşəmliyi ilə diqqəti cəlb edən, dəniz səviyyəsindən 1200 metr yüksəklikdəki dağların qoynundan axıb gələn Afurca şəlaləsi ilin bütün fəsillərində yerli və xarici turistlərin üz tutduğu məkanlardan olur. Ancaq təəssüf ki, şəlalənin suyu getdikcə qurumaqdadır. Qışın gəlişi ilə isə azalan su şaxtanın təsirindən buz qatına çevrilib. Əvvəllər şəlalə çox gür olardı, yəni çox yaxşı su olurdu da. İndi isə şəlalə ged-gedə 2 ildir ki, azalıb suyu. Şəlalə qışda möhkəm şaxtalarda donur. Su çox olanda su donmurdu şəlalə. Su az olanda daha çox donur. Mütəxəssislər də bölgədəki su mənbələrinin kəskin qurumağa başladığını təsdiqləyirlər. Qlobal istiləşmə, yağıntının normadan aşağı olması, bulaqların tədricən quruması, dağ çaylarında suyun 20% azalması ilə müşahidə edilir. Bəzən elə olur ki, dağlarda qar çox yağır, amma düzənliklərdə az yağır. Amma təsadüfən bu il isə xınalıq ərazisində, bu ətrafında dağlarda qar az yağıb, lakin qırız dəhnədən bu tərəfə isə daha çox yağıb. Havada karbon qazı il-ildən çoxalır və karbon qazı çoxaldıqca da havanın temperaturu artır, il-ildən artır. Suya ehtiyatlarının tədricən azalması içməli və suvarma suyuna olan tələbatı artırır. Mütəxəssislər ehtiyat su mənbələrinin yaradılması istiqamətində zəruri tədbirlərə başlayıb. Artıq Qubadan axan dağ çayları üzərində yaradılacaq 4 su anbarının layihələndirmə işlərinə başlanılır. Rayon ərazisindən keçən Qusarçay, Qudyalçay, Qaraçay və Bəlbələ çaylarının üzərində böyük su anbarlarının inşası nəzərdə tutulur. Qeyd edək ki, bu su anbarlarında yığılacaq su Quba, Qusa, Şabran və Siyazan rayonlarının suvarma suyuna olan tələbatını xeyli dərəcədə yaxşılaşdıracaq. Onu da qeyd edək ki, qışın gəlişindən bölgəyə 2 dəfə qar yağıb ki, bunun da əsas hissəsi düzənlik ərazilərə düşüb. Hazırda bölgədə yenidən günəşli hava şəraiti müşahidə olunur. Ramiz Ramazanlı, Polad Tahirov, İTV Xəbər, Quba. Və salam, bu saatlıqda bu qədər. Studiyada Ramiz İdrisoğlu idi. Görüşmək ümidi ilə.